100 minlərdən çox vətəndaşın pensiyasının minimum məbləği 280 manata çatdırılacaq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musaquliyev riayə açıqlamasında bildirdi. Qeyd edək ki, Prezident İlham Əliyevin müvafiq fərman və sərəncamı ilə qəbul olunan 4-cü sosial islahatlar paketinə əsasən vətəndaşların əksəriyyətinin əmək haqqları, müavinətləri, pensiyaları və təqaüdləri artırılıb. O cümlədən cənab prezident Bu səradzamlarda hökumətə tapşırıq vermişdi ki, pensiyanın minimum məbləğinin artırılması ilə əlaqədar öz təkliflərini də versinlər. Artıq həmin təkliflər qanun layihəsi şəklində hazırdır, Milli Məclisə daxil olub, bizim Əmək və Sosial Siyasət Komitəsində Əmək pensiyaları haqqında qanuna əlavə və dəyişikliklər müzakirə olunub və Milli Məclisin fənal iclasına tərsə edilib. Milli Məclisin sabah keçirilən yaz sessiyasının ilk fənal iclasında əmək pensiyaları haqqında qanuna dəyişikliklərə baxılacaq və əmək pensiyasının minimum məbləğinin 240 manatdan 280 manata qaldırılması barədə qanun qəbul olunacaqdır. Qanun bu ilin fevralın 1-dən qüvvəyə minəcək. O vətəndaşların ki, pensiya kapitalı imkan vermir, onların pensiyası 280 manata çatdırılsın. Onların da pensiyaları Dövlət Sosial Müdafiə Fondunun vəsait hesabına 280 manata qaldırılacaq. Musaquliyevin sözlərinə əsasən, fevralın 1-dən etibarən ölkəmizdə 280 manatdan aşağı pensiya alan olmayacaq. Qeydədəki son 4 ildə sosial sahədə inqilabı islahatların tərkib hissəsi kimi minimum əmək haqqı 2.7 dəfə artırılaraq 130 manattan 345 manata, minimum pensiya 2.5 dəfə artırılaraq 110 manattan 280 manata çatdırılıb. Ümumilikdə bu il sosial ödənişlərdə yeni artımlar üçün əlavə 750 milyon manat vəsait nəzərdə tutulub. Həmin artımlar 1.9 milyon vətəndaşı əhatə edəcək. Şəl